Azerbaycan'da ana dili bilinir. Dil insanlar arasında ünsiyet vasıtasıdır. İnsanlar birbiriyle ünsiyet yaratmak için dilden istifade edirler. Dil fikrin en ince cihetlerini, gerçeğin en derin hislerini ifade edebilir. Her halkın öz dili olur. Bizim dilimiz de Azerbaycan dili. Yeah.
Thank you.
Şeyden güzel hörek hazırla. Baş üstü hükümdarım. Buyurun hükümdarım. Vezirimi konaklarımı çağırmak isteyirim. Git benim konaklarımı çağır. Baş üstü hükümdarım. Salam hükümdarım. Salam hükümdarım. Salam hükümdarım. Salam hükümdarım. Nahar vakti süfreye ancak dil böreklerinin getirildiğini gören paşa Ezop'tan bunun sebebini soruşur. Nahar vakti süfreye ancak dil böreklerinin getirildiğini gören padişah Ezop'tan bunun sebebini soruşur. Buyurun hükümdarım. Ezop, bu nedir? Bütün yemeklerini dilden hazırlamışsan. Hükümdarım, siz mənə emretmiştiniz ki, en şirin şeyden, en yaxşı şeyden hörek hazırlayayım. Dünyada dilden şirin ne olabilir? Biz dilin vasitesiyle biliklere yerlenirik. İnsanlar fikirlerini birbirine dil vasitesiyle çatdırırlar. Onlar müxtəlif məsələləri həll etməkdə, birisindən xahiş edəndə, xahişləri yerinə yetirəndə dilin köməyindən istifadə edirlər. Ağıllı fikirdir. Çox xoşuma gəldi. Sağ ol, Ezop. Çox sağ olun, hökmdarım. Çox xoşuma gəldi. Çox lazım qaldı. Çok sağ olun hükümdarım. Bir neçə ay sonra Satya dostlarını yenə nahara dəvət edir. O bu dəfə Ezopa ən pis şeydən dadlı börəklər hazırlamasını əmr edir. Buyurun hükümdarım. Ezop, mən yenə qonaqlarını çağırmaq istəyirəm. Amma bu dəfə sən dünyada ən pis şeydən gözəl xörək hazırla. Baş üstə hökmdar. Buyurun hökmdar. Vəzir, mən yenə qonaqlarımı çağırmaq istəyirəm. Get mənim qonaqlarımı çağır. Baş üstə hökmdar.
Buyurun hekimdarım. Ezop, bu nedir? Bütün yemeklerin acıdır. Beni konaklarımın yanında bir yabır etmek istersen. Hekimdarım, siz bana emretmiştiniz ki en pis şeyden dadlı xörek hazırlayayım. Dünyada dilden pis ne olabilir? O bazılarını peşmançılığa yuvarlayır. Bazılarını ikizliğe, yalancılığa getirir. Dünyada dilden pis ikinci şey tapılar mı? Bu da ağırlı fikirdir. Hoşuma geldi. Çok sağ olun. Çok sağ olun hekimdarım. Dili qiymətdən salar, ucuz söz, silə, böhtan. Elə saxla dilini, nə dilin səndən utansın, nə sən dilindən utan. Gəlin biz bu gözəl vətəni, bu gözəl dili göz bəbəyiniz kimi qoruyaq, sevək və sevdirək. Yeah.
böyle bir şey. Çünkü o bize doğma gelir. Olaylılar, nağıllar bizim öz dilimizden. Buna göre de biz doğma dilimizde olan şiirleri seve seve öğrendik. Ne şirindir, ne güzeldir her sözü. Ne çederdir, dermandır yar sözü. Üreğini açmak için var sözü. Benim doğma dilim, ey ana dilim. Kıymetlidir, kıymetlidir asılmaz. Ve tak değil, pazarlarda satılmaz. Yine sizle beraberi takılmaz. Benim doğma dilim, ey ana dilim. Sevimlidir küçüklerin meresi. Çiçeklerin yoruldusu meresi. Karabları, bulukların meresi. Benim doğma dilim, ey ana dilim. Merhem olur, yanar gelbi sen gidir. Rencele gözlerimin rencidir. Her kelimesin bestelenmiş zencidir. Benim doğma dilim, ey ana dilim. Dedem Korkut Arayçaydı, ayladı. At eyledi, erenlere payladı. Çocuğu soyu, bayatıdı, layladı. Benim doğma dilim, ey ana dilim. Ana dili azizdir. Hem büyüye hem çöpeye. Bu dili her birimiz başlayıp öğrenmeye. Her bir kesin öz dili. Her bir kesin öz dili. Bizim Azerbaycan'ın zengindir ana dili. İller öttü, yaşa doldu. Anladım ki ana dili. Yüreğimden çıkmaz benim. Doğransam da dilim dili. Dilimiz güzeldir, elimiz güzeldir, mahallarımız da güzeldir, mahallarımız da yanaşır, rekslerimiz de güzeldir. Thank you.
möcüzəm sevdim, çəpərlər dağıdar, qapılar açar. Bəzən bircə kəlmən ən dərin fikrin üstünə nur salıb cilalandırar. Mənim ana dilim, mənim kimliyim, pasportum özümə öz sakinliyim. Mənim məlli, bizim sünkarlığı, danışan kəmalı ağlıdır dilim. Milletin varlığı, yurdun varlığı, senin varlığına bağlıdır dilim. Beni hem babamla hem de nenemle bağlayan bir tarih bağımdır dilim. Seni sevmek bildiğim zamanları benden şimşek olup gazeble çaktın. İlk defa dünyaya göz atsan da ben kalbime güneşliğin özüyle aktı. Sevgini bilmeyip ağdan karanın adam var bu dili yat sayar bugün. Dedesi bu dilde zehre yaranın özü önce dilde danışır bugün. Dünenim sabahım üstelik hele. Benim söz hünerim, söz bayağımsan. Sensiz adım haram, vətənim haram. Ana südü kimi halalım dilim. Ana gözlerinden süzen nur kimi hopdun ürəyimə, sən gilə gilə. Her kəlmən, her sözün bənzəməyib mi? Mehriban anamın təbəssümüyle. Harda sen varsansa orada ben varam. Ey benim ulduzum, hilalım dilim. Taşlardan süzüldün sen zaman zaman. Döneldir suların, taştan çekmesi. Yarandı dumduru damcılarından. Bayatı çekmesi, taştan çekmesi. Ana dili azizdir. Hem böyle hem körpeye. Bu dili her dilimiz borçluyuk öğrenmeye. Her bir cazit öz dili. Her bir kadın öz dili, bizim Azerbaycan'ın sakin bir ana dili. Ümumili liderimiz Heydər Əliyev həmişə deyildir. Onun milli mənsubiyyəti onun gurur məqdayıdır. Mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Tədbir sana çatdı. Sözü verək məktəbimizin direktoru Esmə xanıma. Əziz uşaqlar, əziz valideynlər. Yəqin ki, bugünkü tədbirimizin əhəmiyyətini, mahiyyətini, gələcək nəsillər üçün nə dərəcədə rol oynayacağını sizlər də anladınız. Mən çox şadam ki, məktəbimizə belə gözəl tədbirlər keçirilir. Çünki həqiqətən də hər bir millət əvvəlcə öz dilinə borçludur, öz xalqına, öz torpağına borçludur. Bir azərbaycanlı kimi hamımız öz dilimizi sevməliyik, sevdirməliyik və yeri gələndə qonşu ölkələrə də, nəinki qonşu, hətta xarici ölkələrə də bizim dilimizi öyrənməyə məcbur etməliyik. Necə ki, biz başqa ölkələrə gedəndə onların dilini öyrənirik. Çox şadam. Öz dilimi mən də sevirəm, yəqin ki, sizlər də sevirsiniz. Həqiqətən, Azərbaycan dilindən gözəl, səlis dil yoxdur mənim aləmimdə. Doğrudan da, hətta xarici ekspertlər də belə təsdiq edir ki, Azərbaycan dili o qədər ahənglidir ki, o qədər musiqilidir ki, hətta eşitmək istəməsən də o söz, o musiqi kimi insanın qulağına keçir, beyninə gedir, beynini qidalandırır. Hər birinizə təşəkkür edirəm. İlk növbədə mən müəllimlərimizə təşəkkür edirəm ki, bu cür belə əhəmiyyətli, böyük bir tədbiri ərsəyə çatdırdılar. Əlbəttə ki, müəyyən nöqsanlar da var, xırım-xırda olacaq. Uşaqlarla işləyirik. Sizin də hər birinizə təşəkkür edirəm ki, bir azərbaycanlı kimi, bir ana kimi, bir valideyn kimi siz öz borcunuzu yerinə yetirdiniz və bu tədbirdə müəllimlərə arxa oldunuz, uşaqlarınızın yanında oldunuz.
Mən sizləri həmişə belə görmək istərdim. Ana dilimiz mübarək olsun. Biz de size minnettarız. Müəllimlərə minnettarız. Sağ olun. Şirin dil, şirin dil, al bağımı şirin dil, şirin dil, şirin dil, al bağımı şirin dil. Ne deyirse yaptın, özlümdür şirin dil. Ne deyirse yaptın, özlümdür şirin dil. Ne deyirse yatesin, öz dilimdir şirindir. Ne deyirse yatesin, öz dilimdir şirindir.